Aziz həmvətənlər, Gözlə. 34 ildən sonra Azərbaycan xalqının qəhrəman oğlu, vətən uğrunda şəhid olmuş Mahir Abzaroğlu Quliyevin nəşini doğma torpağımıza yeni ayinlərə uyğun olaraq tapşırdıq. 90-cı illərin əvvəllərində vətən torpağı darda olanda Azərbaycan xalqının ərazi bütövlüyü təhlükə altında olanda bütün qeyrətli Azərbaycan oğulları kimi Mahir də bicana qala bilmədi. Öz 3 körpəsini bizlərə, vətənə əmanət edərək yağı düşmənlə döyüşə getdi. Mahir və onun döyüş yoldaşları çox böyük qəhrəmanlıq göstərdi. Qeyri-bərabər döyüşlərdə silah cəhətdən, təminat cəhətdən, hər cəhətdən geridə qalmış bir ordu şəklində olsalar da qəhrəmanlıqla vuruşurlar. Onlar düşməni maksimum geri tutmağa çalışırlar. Birinci Qarabağ müharibəsində bizim qəhrəmanlarımız əsasən də şəhidlərimiz olmasaydı, bu gün biz bu günləri görə bilməzdik. Çünki əllərində bilirsiniz ki, Azərbaycanın normal bir təmin olunmuş, silahlanmış ordusu yoxdur. Azərbaycanın ərazisinin qorunması məhz könüllülərin əsasən üzərinə düşmüşdür. Onlar elə böyük bir silahla təmin olunmasalar da, təlimlərdən keçməsələr də onların ürəyində bir vətən sevgisi var. Bir qəhrəmanlıq var idi onlarda. Onlarda bir qorxmazlıq var idi ki, dırnağacan silahlanmış düşmən ordu ilə vuruşurdular. Bir addım da geri çəkilmirdilər. O cümlədən Mahir də elə döyüşçülərimizdən olub, elə bir qəhrəmanlarımızdan olub. Nə yazıq ki, qeyri-bərabər döyüşdə vətən uğrunda şəhid olmuşdur. O gün, bu gün biz Mahirin nəşini axtarırdıq. Onu qanun qaydaya uyğun doğma rayonumuzda torpağa tapşırmağı arzulayırdı. Sağ olsun dövlətimiz, sağ olsun cənab prezidentimiz, onun sərəncamı ilə komissiya ayrılıbdır, yaradılıbdır. Dövlətimiz bu sahəyə xüsusi diqqət yetirir. Heç bir maliyyət sərfindən çəkinmədən itkinlərimizi axtarır. Bugün Mahiri gətirdik, dəfn elədik, amma hələ bizim rayon olaraq 46 itkin şəhidimiz var. İnşallah ki, o şəhidlərimiz də tapılır. İnşallah. Mən sizlərin önündə şəhidimizin oğluna bir daha Allah rəhmət eləsin deyirəm. Başınız sağ olsun deyirəm. Başımız sağ olsun deyirəm. Çünki vətən oğludur. Hamımızın artıq şəhididir. Və biləsiniz ki, bizlər heç vaxt şəhidlərimizin xidmətindən əl çəkməməliyik. Biz onların borcundan heç vaxt çıxmayacağıq, çıxa bilməyəcəyik, nə qədər xidmət eləsək də. Şəhidlərimizin yadigarları bizimlədir, özləri olmasa da. Onların yadigarlarından biz müğayət olmalıyıq, həmişə qayğısına qalmalıyıq. Burada şəhidlərimizin valideynlərini mən görürəm. Allah hamınıza möhkəm can sağlığı versin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Vətən sağ olsun. Bugün çox gözəl günlər yaşayırıq. Dövlətimiz günü-gündən qüdrətlənir. Bu da məhz şəhidlərimizin sayəsində və döyüşçülərimizin sayəsindədir. Mən burada döyüşçülərimizi görürəm. Allah sizlərə də can sağlığı versin. Bir sözlə biz şəhidlərimizə, o cümlədən Mahir qardaşımıza bu günlərimizə görə borçluyuq. Hər zaman onlara borçlu olacağıq. Allah bütün şəhidlərimizə
O cümleden qəhrəman şəhidimizə Allah rəhmət eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin.